misafir dinlersen, gözlerini aç, dişini temizle, kahvenin iç, vurdu eline al sen. Lideri seç, sen seç, lideri seç, sen seç, lideri seç. Gemse ile, naz ile gelir indire çınara. Beni de gözle, hey! Budur gelir Azer Bey. Tezden uyan seher, tezden uyan seher, bizimle uyan. Tezden uyan. Tezden Oyan'ın dostları, evimiz mağazası, 1923 taşıma hizmeti, Ortopedi Vertebrolog Yusuf Zeynalov ve Amiga Taksi siparişidir. Teşekkür ederim. Böyle bir hele ansambulla bizim stüdyomuza bu kadar güzel yani büyük bir heyetle hele stüdyomuza gelen olmamıştı. İlk siz oldunuz. Giyimleriniz de süperdi. Sabahınız hayırlı uğurlu olsun değerli tamaşaçılarımız. Tezden uyanlar saatlerimiz 9'u gösterse bu demektir ki biz başladık ve nece başladık? Musiqiyle başladık. Şərq musiqisiyle sanki qərb aranjmanı var. Böyle bir sintez hissederim. Çok seviyorum. Bunu çok teşekkürümü bildirirəm size ve hoş gelmişsiniz Gülyana Hanım. Azerbaycan Respublikası'nın xalq artisti. Hoş gördük sizleri, benim azizlerim. Televiziyamızda bütün heyeti salamlayıram. Tamaşaçılarımızı salamlayıram. Sabahınız xeyir olsun. Gününüz uğurlu olsun. Təbii ki, böyle bir başlangıcı olmalıydı. Benim değerli musiqiçilerim, Qız Qalası ansambulumdan gelmeye bilmezdim. Səhər səhər de olsa, neçə dediniz, biz sizlerin qulluğunda hazırız. Çünkü xalqımıza xidmət edirik. Biz size teşekkürümüzü bildiririk. Teşekkür ederim. Ve bu arada da çok güzel görsənirsiniz. Ümumiyyətlə zövqünüz çok güzeldi ama bugünleri bir başka elbette ki bizim gelişimize özel geliştir. Teşekkür ederim size. Çok sağ olun. Gözleriniz, reyiniz güzel görür. Ve sizden ifanız için aslında çok darıxmışıq. Biliyoruz, tamaşaçılarımız da darıxıb. Ona göre güzel bir, canlı bir musiqi səslensin. Səhər səhər bir əhval ruhiyyəmiz qalxsın. Ve sonra diğer qonaqlarımız var ki, onları da dəvət edəcəyik. Məmnuniyyətlə səhər səhər olsa belə sizler için, tamaşaçılarımız için canlı ifalarımızı təqdim edəcəyik buradan. İstəyərdim ilk olarak bir Mahura köhlənək majorla adına, məqamına. Niyə? Əhval ruhiyyəmiz gözəl olsun. Bəli. Vətənimizi buradan bir seyir eləyək nəğməmlə, sözləriylə, musiqinin ahəngiylə. Polad Bülbüloğlu, gözəl sənətkarımıza, gözəl bəstəkarımıza, əziz hörmətli səfirimizə buradan salamlarımızı diləyərək istəyərdim bu sabahı Polad müəllimin nəğməsi.
ifası ilə, bəstəsi ilə açaq. Oh,
minnettarıq sizə belə gözəl ifaya görə. Nə yaxşı ki, Azərbaycanımızın sizin kimi belə böyük gözəl sənətkarı var. Təşəkkürümüzü bildiririk sizə. Və mən hal-hazırda mətbəximizdəyəm. Boranı restoranın baş aşbası Orxan Ustayın yanındayım. Orxan Usta, bugün nə edirik inşallah? Bugün yine bir tane güzel bir çorba yapacağız. Yayla çorbası. Yayla çorbası. Bir de fırın köfte yapacağız inşallah. Aha. Tabii her zaman olduğu gibi bütün yemeklerimizin bir hikayesi var. Tabii. Yayla çorbası da mesela ilk baharda yaylaya çıkan insanlar. Aha. Orada buldukları malzemeler ne yine? Hı-hı. Süt sağıyorlar, yoğurt yapıyorlar. Hı-hı. Ve ondan da düğüyle karıştırıp bir çorba yapıyorlar. Aha. Yani bu buradan doğmuş. Aha. Köftenin de mesela kasap köfte bu da. Türkiye'de mesela köftenin çok eskiye dayanır tarihi. Farsçadan Osmanlı'ya geçmiş bir kelimedir. Küfte diye geçmiştir. Küfte, sonra köfte. Söylene söylene köfteye dönüşmüş. Aha. Türkiye'de şöyle söyleyeyim. 300 çeşide yakın köfte var. Özellikle mesela her ilin, şehrin kendine adıyla taşıdığı köfteler var. İzmir köfte, Akçaabat köfte, Tekirdağ köfte, Edirne köfte, tabii. Sivas köfte. Ondan sonra isimlerle anılan köfteler de var. Mesela Hasanpaşa köfte gibi, Dalyan köfte gibi. Bu tarz köfteler var. Ekşili köfte var, fırın köfte var, kasap köfte var. Yani köfte çeşitleri çok fazla. Aslında bütün köfteler kardeştir. Sadece edviyatlar değişiyor. Hamısının kökü onun da aynı yerde geldi. Aynı ama şöyle bir şey var. Şimdi örneğin siz tava köfte yapacaksanız farklı etin farklı bir bölümünü seçiyorsunuz. Neye göre? Çünkü yağda kızartacaksınız. Böyle tamamıyla razı. Ama ızgara köfte yapacaksınız yine farklı etin farklı bir bölümünü seçiyorsunuz. Ne gibi? Mesela örneğin döş seçiyorsunuz. Neden? Yağlı oluyor biraz. Tabii. Izgara da kendi yağını eritiyor. Evet. Daha lezzetli oluyor. Rüzdür. Yani her yemeğe göre etin her tarafı kullanılmıyor. Farklı bölümleri kullanılıyor. Tabii. Bu da çok önemli. Köftelerde de bu var yani. Acı biber istifade edeceksiniz bugün yoksa sadece kızartacaksınız? Süs olarak kullanacağız acı biberi. Tabii yemek isteyen de... Acı biberin o kadar hiss olunur ki acılığı. Ətirindən artıq hiss olunur. Evet. Çok acılı. Hem çok acı sevenem hem çok şirin sevenem. Ama xüsusən de Boranı restoranının, Orxan Usta'nın əli o kadar ləzzətlidir ki. Məsələ biz siz ne dedi? Gerek aşbazın özünün əli ləzzəti olsun. Öz əlinin dadını qatsın ve gördüğü işe sevgisini qatsın. Məsələ bu burası. Esas önemli olan şu, arkadaşlar bize soruyor mesela. Bunun içine ne kattın? Sayıyorum, sayıyorum ama bir tane bir şey var diyorum, söylemem diyorum. Nedir diye soruyor, söylemeyeceğim diyorum. Ya ısrar ediyor falan. Ben de diyorum ki sevgimizi katıyoruz. En esas olarak. Önemli mesele burada bu. Bəli, ister mətbəxtdə olsun, ister musiqidə olsun, ister diğer peşələrdə olsun, fərqi yoxdur. İnsan öz sevdiği işi, həqiqətən də sevgisini qataraq görürsə o iş həqiqətən mükəmməl olur. Teşekkürüm bildirin size. Başarının anahtarı yani. Tamamıyla razıyam sizden. Şinara. Hazır, gel bura. Siz de o kadar geçenir, güzel sohbet edersiniz. Sohbet edeyim, ben de istedim. Ben sual veririm ki, Gülyana Hanım'ın mətbəx narası necədir? Ben bilirim çünkü Şəki yemekleriyle, mətbəxiyle zəngindir. Ve sizin güzel övladlarınız var ki, bax, o övladlarınızı ne hazırlayırsınız? Sağ olun. Xüsusən de Şəki pitsi. Şəki alvası. Tabii ki, ümumiyyətlə mən deyərdim ki, Azərbaycan mətbəxi çox gözəldir, çox zəngindir. Eyni zamanda elə qardaşımız dediyi kimi, aşbazımız Türk mətbəxi də. Bunların içində bölgələrimiz olaraq Şəki mətbəxi də özünə məxsus yer tutur. Əlbəttə, öz plovu ilə mi, pitisi ilə mi elə. Hazırlanmağı necə bişirirsiniz? Mən ev yeri gələndə, biz evimizin səhnədə bir müğənni istifaçıysa evimizin xanımıyıq. Əlbəttə. Evə girdikcə mətbəxtdən çıxmır insan. Demək olar ki, evdə olduğumuz zaman bizim günümüz mətbəxtə keçir. Düzdür. Hər dəqiqə uşaq çay istəyir, su istəyir, yemək istəyir, nəsə də meyvə soyub verməlisən. Yəni bu bir ana olaraq, bir evin xanımı olaraq bizim işimiz, görəvimizdir də bunu eləməliyik. Mən özümü naza çəkim ki, mən eləmirəm, mən evdə heç bir şey. Düzdür, sağ olsun, mənim bacılarım hər zaman köməyimdədir. Amma axşamlar ki, onlar gedir, mən özüm qalıram evladlarımla, onların yeri, yurdu, yatağı, yığmağı, durmağı, əlbəttə, yeməyi. Səhər dərsə üçünü birdən yola salıram. Maşallah. Artıq dərsimiz də başlayıb, mövsümümüz də başlayıb da. Mən bu elə bu münasibətlə də bütün müəllim, şagird heyətinə, tələbə heyətinə də uğurlar diləyirəm. Bütün iş başında çalışan insanlara mövsüm açılışı münasibəti ilə təbrik edirəm. Biz də dünən teatrımızda həm musiqi bayramımızı qeyd elədik. Üzeyir Hacıbəylinin Müslüm Maqamayevin doğum günü münasibəti ilə həm Üzeyir Hacıbəyli adına festivalın açılışını qeyd elədik, həm də teatrımızın 50-ci mövsüm açılışını elədik. Yəni bunlar hamısı Allah inşallah
Allah hamımıza, sizlere de, bizlere de can sağlığı versin, uğurlarımız bol olsun ki, mövsümü güzel çalışaq. Çok teşekkürler. Güzel. Mətbəx olmasa bunlar heç as olmur. Gerek yiyəsən ki, o Əhməd aradadır da deyirik, acı adamı yola gətirmək olmur. Gerek yaxşı yedizdirəsən ki, yola gəlsin. Bəli, tamam. Siz narahat olun, bu yemək de yiyeceksiniz, güzel ifalar da olacaq. Biz gələn qonağı ac qoymuruq, Gülyan canım. Siz ama maşallah olsun. 5 il keçir, 10 il keçir, her zaman maşallah formadasınız. Bu formanın olmağın sirrini birazdan açıqlayacağım. Ama evimizi necə bəyəndiniz? Eviniz çox gözəldi, mətbəxiniz də gözəldi. Rənglidir, bax, rənglər göz oxşuyor. Hətta səhnəmiz də belə geyinişdir, gözəldi. Bəzən deyirlər, 3 dənə, 5 dənə musiqiçi ilə gəlin. Ama sizin eviniz o qədər geyinişdir ki, hər kəsə yer var. Biz sizləri düşünürük. Ürəyiniz geyinişdir. Problem yoxdur. Gələ səbərsə, siz 28 nəfəri bir ansamblən də gələ bilərsiniz. Bir ikisi dərsə gəlməyir. Mən deyirəm ki, Güyana xanımın ansamblı böyüdü. Amma evimizin bizim aksesuarları, mebilləri evimizə aiddir. Belişimizin baş sponsoruna təşəkkürümü bildirəm. Çox gözəl. Və onu da söyleyeyim ki, həm orada Güyana xanım həm bağ mebilləri var, həm ofis mebilləri, həm ev üçün qabqacaqlar, mətbəx üçün evimiz. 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 Bəli. Həm mebil, həm qabqacaqlar, həm aksesuarlar, qeyri-adi fərqli evdən evinizə aksesuarlar sizsə orada əldə edə bilərsiniz. Hər halda evimiz deyək ki, 70% endirim təklif edir. Hal-hazırda 70% endirim var. Məncə bu endirimlər sizdə yararlanır. 70% endirim var. Evimiz mebel evində. Buradan çıxıb qaçırıq evimizə. Təşəkkür edirik verilişimizin baş sponsoruna. Evimiz 1 yaşını qeyd edir. Bu günü bizimlə birlikdə qeyd etməyə sizi dəvət edirik. Çünki ad günümüzdə bütün məhsullara 20% endirim bizdən hədiyyə. Hər zaman qayğı göstərən personallı və rahat ab-havalı mağazamızda alış-veriş üçün sizi gözləyirik. Zəngin çeşid, asan kredit şərtləri və sərfəli qiymətlər. Çünki evimiz tam başqa bir dünyadır. Evimiz Tezən oyan
hasretine bir an olup neylemsen. Dermanım olsa da senden, dermanım olsa da senden yülerim istemem. Sende her derdime her derman olup neylemsen. Baba biz insanım, insanla insanlık edeş. Demesinler bize koy, insan olup neylemsem. Böyle bir güzele, eşkimi tezele. Güzel ifade göre. Azerbaycan Respublikası'nın emekler evet. artisti Babek Niftaliyev. Hoş geldiniz. Teşekkür ederim. Güzel ifanız için. Babek Bey, necə dəhvar ruhiyyəniz? Çok sağ olun. Dərsə. Teşekkür ederim Sinara Hanım, Azər Bey ve adaşımız Babek Məllim ve bizim güzel sənətkarımız, xalq artistimiz Gülyana Hanım. Allah can sağlığı versin. Sağ Her bir kəsin sabahı xeyir olsun deyirəm. Ve hoş görüşdük. Həmişə hoş günlərinizə gələk inşallah. Teşekkür ederim. Sərsər belə gözəl ifa ilə başlamışız. Bilirsiniz, mən əslində istədim gələn fonoqram oxuyam. Biraz sər-sər çətin olur. İstədim gələn fonoqram oxuyam. Ancaq bu cürünə möhtəşəm ansambl görəndən sonra fikrinizdən döndüm. Fikrimi dəyişdim. Ne yaxşı ki fikrinizdən döndüm. Gülyana xanım da sağ olsun ki bu cürünə gözəl qaymaq musiqiçiləri bir araya toplayıb. Bəli, var olar. Mən istəyirəm digər qonağımızı da təqdim edeyim. NLP üzrə mütəxəssis Babək Bayramov. Hoş gəlmisiniz. Teşekkür ederim. Adaşı geldi. Bütün Azerbaycan halkını, bütün tamaşaçılarımı sevgi ve samimiyetle salamlayıram. Herkese hoş ehval, işlerinde uğurlar, yaxşı nailiyyatlar arzuluyram. O gün olsun ki, her zaman güneşler bizim için açılsın. Çok pozitif ve yüksek ruh ve güclü mənəviyyatla. Teşekkür ederim. Ne kadar ki, iki Babek Bey burada eyleşir. Mən istedim ürəyimdə bir arzu tutum deyilə. İki Babek Bey'in arasında Gülyana xanım, siz də arzu tutun da. Mən də tutum. Biz iki nəfər ya. Problem yoxdur. Bizim qılıncımızdan qorxmursunuz. Bizim adətə qılıncımız var. Başqa bir şey fikirləşirəm. Mən inanırsam belə bir şeylərə. Əlbəttə inanıram. Bilmem düzgünlükdə yoxsa yox. Arzuları... İki və adaş olanda deyirlər ki, arzu tutmaq lazımdır. Hə. Bilməm nə qədər düzdür, bunu Babək bəy deyə bilər. Hər halda istəyərək inamın varsa bir arzunu tut, həyata keçər inşallah. Əslində hər şey bir arzu ilə başlayır. Sadəcə inam olmalıdır. Arzu ilə yetmir. İnam lazımdır, strategiya lazımdır. Eyni zamanda arzuları hədəflərə çevirmək lazımdır. Hı-hı. Yəni mən sadəcə arzuluyum, heç bir şey eləməyim, yəni bu şəkildə də olmaz, deyilmi? Məsəl üçün sənətkarlarımız sadəcə arzu eləyiblər təbii ki, müğənni olmağa. Hı. Amma bunun arxasında yuxusuz gecələr var, bəli. Çalışmalar var, nə qədər bəli, enerji bəli, var. Eyni zamanda lazım. İşə yaramayan məqamlar var, ümitsiz olduqları məqamlar. Bütün bunları atladıb keçirlər və ən nəhayət istədikləri nəticəyə nail ola bilirlər. Amma çox insanlar, gənclər adətən bir sual verirlər ki, bunun bir asant yolu yoxdur mu? Hə, tez yəni, olsun. Bir asana qaçırıq. Yaxşı, baxın, o sualı belə qoyalım. Yəni, insan beyni belə bir tək kamil görüb ki, ən yaxşı nəticəni əldə edeyim və bunun üçün də mümkün qədər ən az resursları sərf edeyim. Gəlir maksimizasiyası və xərç minimizasiyası deyirik buna. Bu, həm inkişafın, həm tənbəlliyin əsasında dayanan bir şeydir. Yəni, insan içində olduğu vəziyyət, adama xoş gəlirsə, onu eləməyə davam edir. Yox, əgər sıxıntı gəlirsə, uzaq durmaq istəyir. Ki, hədəfə köklənəcəksən, prosesdən də zövq alacaqsan. Yəni, canı sıxıla-sıxıla, biologiya oxuyan adam heç vaxt biologiya üzrə Nobel mükafatı ala bilməz. Edison nə deyir? Heç bir iş görmədim. Adam lampanı kəşf edib, General Electric-i qurub. Deyir, elədiyim hər şey əyləncədən ibarət idi. Əgər bir şey bizə zövq verirsə, onu daha çox eləmək istəyirik. Yox, əgər sıxıntılıdırsa, yox. Bir çox motivasiya kitabları və yaxud seminarlar nəyə görə işə yaramır? Bilirsiniz, çünki onlar iradi gücü üzərində dəyişimə gedirlər. İradənin də bəlli bir limiti var. Özümü ən... sıxım ki,
mən ingilis dili öyrənəcəm. Nə qədər məcbur eləsən, bir o qədər o prosesə ağrı bağlamış oluram və nəticədə ondan uzaq qaçmış oluram. Mən bir yolun tapıb bunu həzli və əyləncəli bir prosesə çevirə bilərəm. Ki gözümə durmasın. Baxın, məsəl üçün bir tələbə ilə eyni zamanda təhsil koçluğu eləyirik də. Gəlir, deyir ki, məsəl tarix beynimə girmir. Baxıram, tarix olanda bura bir sıxıntı gəlir. Biologiyanı sevir, biologiya gələndə bura bir rahatlıq gəlir. O rahatlığı oradan kopyalayıb, tarixə bağlaya bilsən, duyğu gəldisə davranış gələcək. Əgər içində olduğun vəziyyət sənə zövq verməyə başlayırsa, davranışları dəyişdirəcəksən. Əgər bir davranışı dəyişdirmək istəyirsənsə, mövcud davranışa, ağrı yeni davranışa həz bağlamaq lazımdır. Bunun üçün neurolinguistik proqramlama ilə mümkündür. Onda biz sizdən çox şey öyrənməliyik belə baxıram. Mən bu günləri sizinə o qədər suallar verəcəm ki, yəqin ki, mənə kömək olacaqsınız. Mənim də çünki suallarım var, amma mən istəyirəm Gülyana xanım və Babək bəydən soruşum. Elə bir arzunuz olub ki, bax bu şeyi arzulamısınız və elə olub ki, yarı yolda o qədər yorucu olub ya bezmisiniz, artıq demiş ki, yox ey, mən artıq ruhdan düşdüm, bu arzumu olmasa da olar. Əlbəttə olur. Olub. Olur, hə? Olur. Mən onu qeyd eləmək istərdim ki, yəni mən körpə vaxtlarında, uşaq vaxtlarında, yəni ağlım kəsən vaxtlarda mən çox istəmişəm ki, Hacı Baba Hüseynovu görüm, bizim dəyərli xanəndəmiz Arif Babayev, Alim Qasımovu, elə Gülyaz Gülyana xanımları. Yəni arzum olub, niyyət tutmuşam. Elə bir ki, bayaqlarım niyyətdən söhbət getdi ki, iki adaşların arasında durarsan, bir niyyət tutarsan, nəsə olar filan. Yəni, mən də o arzularıma demək olar ki, birinə qovuşmuşam. Yəni, bu sənətkarları görmüşəm. Yəni, Babək müəllim düz qeyd elədi. Yəni, bu işlərin arxasında çox böyük yuxusuz gecələr olur. Əlbəttə, yəni, əziyyətlər olur. Çox çətinliklər olur və mən demək olar ki, yarı yola kimi gəldim. Səsimin keçid dövrü oldu. Yəni oğlan uşaqlarında bu adətən özünü göstərir. Yəni çünki artıq biz özümüz də müəllimik, tələbələrimiz var. Yəni onlarda bir uza verir. Yəni 14-15 yaş arası bunların səsi dəyişir. 20-25 arası ya açılır ya açılmır. Yəni belə bir proses var. 14-15 yaş arası mənim səsim batdı. Artıq mən gecə gündüz ağlayırdım. Ki mənim o səsim hara getdi? Səs qayıdacaq ya qayıtmayacaq. Artıq demək olar ki, bir 5 il gözlədim. İstəyirdim həmin vaxtdan artıq sənətə atam. Getməyəm, bu işin dalınca getməyəm, ayrı bir işlə məşğul olam. Həmin vaxtlarda da idmanla məşğul olurdum, istədim idmançı olam. Sonra gördüm, yox, 21-20 yaş arası səsim açıldı. Aha, ondan sonra artıq dedik ki, mən özümü də bax edəcəm. Babək mənim sözünə qüvvət, nəyi xatırladım? Məktəb illərini xatırladım. Məktəb illərində, məsələn, mən çalışırdım, əsas ön partada əyləşirdim, yuxarı sinirlərdə arxa partada əyləşirdim. Nəsə olanda, danışanda, söhbət edəndə, belə bütün sinifə belə çönürdü, mənə ki, yenə Azərbaycanda da gür səsindən, hörültülü səsindən, belə digər sinif yoldaşlarından seçilirdi səsim. Bəzən belə özümdə kompleks keçirdim, baxın, niyə mənim səsimdə qeyri-adi, nə var? Daha sonra zaman keçdikcə gördüm ki, əslində bu səs mənim illərdən, 2006-cı ildən bu yana qədər mənə dostluq edir. Yeri gəlmişkən sizin danışırsınız, bizim bir müəllim kimi, axı səs demirinə hələ danışarkən tələbə dinləyirik. Artıq oradan bizə məlum olur, biraz da onların səsi hansı tərəfə məxsusdur. Siz deyim, maşallah, bir qəşək tembr hiss elədik biz. Gözəl də mahnı ifa edir mənim həmkarım. Elə gözəl səsi var. Mən böyük sənətkarlar yanda oxuya bilər, yəni. Bariton səsdir. Bariton, bas. Çox nadir səslərdəndir, həqiqət. Bəsin, Azəri çox tərifləməyin, əsəbləşirəm. Tərifləməyin. Qıskandı, həmkar qıskandı. Bu səhətdə siz də bu günlərim çox möhtəşəm. Çox sağ olun. Geyinmisiniz, gözəl bəzənmisiniz. Ürəyim açıldı. Keçmişdə yaşadığımız travmalar var. Bəli. Uduzduğumuz məqamlar var. Bəli. Biz bunu gələcəyə aparmamaq üçün, o travmanı davam eləməmək üçün neynəməliyik? Baxın, bir çox gözəl bir məqama vurğuladınız. Olduqca aktual bir məsələdir. Koçluq elədiyim bütün şəxslərin demək olar ki, həmən hamısında eyni məsələ ilə üzləşmiş oluruq. Necə olur ki, baxın, belə vurğulayıb, əgər bir şey sıxıntı verirsə, bu bizim bilmədiyimiz bir şeyin olduğunu göstərən bir şeydir. Bax, belə deyək də, yolun bilirsinizsə, hər şey asandır. Bax, bir böyük bir iş düşünün, bu işin bilirsiniz də necə eləmək lazımdır. Bir də kiçik bir iş düşünün, bilmirsiniz necə eləmək lazımdır. O kiçik iş daha çətin gələcək sizə. Əgər sıxıntı varsa, bu bizim üçün sadəcə dəyişim siqnalından başqa bir şey deyil. Yəni, insan nələrisə dəyişdirməyi hardansa bilməlidir, bunu da duyğular vasitəsilə ala bilər. O ki, qaldı ki, keçmişdən öyrəndiklərimiz. Baxın, bunlar bizim
inançlarımızda. Hansı ki olarlarımız, olmazlarımız. Nənin doğru, nəyin yanlış olduğunu hardan bilirik ki? Təcrübələr vasitəsilə. Həqiqət sadəcə bizə doğru olduğu öyrədilmiş şeylərdir. Bir məqamı vurğulayım. Bir nəfərdə market işlədir, bankrot oldu və artıq təcrübəsi var. Onu işlədənə qədər bu təcrübəsi yox idi. Bankrot olandan sonra nə olur? Çünki ona ağrılar bağlayır, borçlular müəyyən şeylər tələb eləyir, sıxıntılar olur, problemlər yaşayır, ağrılar bağlayır. Çıxandan sonra o adam hər bir işi görmək istəyir sadəcə market işindən başqa. Niyə? Çünki yadına düşəndə həmin ağrıları çağırır. Buna biz neyroassosiativ şərtləndirmə deyirik. Pavlov effekti. Yəni lampanı görürdü, itin ağzının suyu axırdı. Yəni həzm sistemi işə düşdüyünə görə istənilən bir tətikləyici zehində olan şəkil olsun ya həyatda olan şəkil olsun. O sinir sistemimizə mesaj verməkdədir. Və nəticə etibarilə ya bizi gücləndirir, ya bizi zəiflədir. Amma lazım olan şey nədir burada? O prosesin içərisində, bax o adam başqa işi görmək əvəzində market işi görsə daha uğurlu olar. Niyə? Daha ağıllıdır. Amma ağıllığı olduğu harda daha aciz hiss eləyir için, o məsələni. İstənilən məsələyə sadəcə uğursuzluq deyil, təcrübə kimi baxa biləriksə, içindəki ağrıları atıb təcrübəni saxlaya biləriksə, çox qiymətli bir dərs almış olacağıq və həyatda özümüzə daha güclü bir vəziyyətə gətirmiş olur. Bir uğurlu insandan soruşurlar ki, səni uğurlarının, xoşbəxtliyinin əsasında nə dayanır? Deyir, doğru qərarlarım. Bəs doğru qərarların əsasında nə dayanır? Deyir, təcrübə. Bəs təcrübənin kökündə dayanan şey nədir? Yanlış qərarlarım. Yəni, səhv eləməyən insan, heç nə eləməyən insandır. Çox insanlar, bir şeyi vurğulayım ki, insan həyatı boyu öyrənir. Bax, uşağın yeriməyinə baxın. Neyinir? Birinci sürünür, sonra yavaş-yavaş ayaq üstündə və dizlər üstündə dayanmağı öyrənir. Bunu eləyənə kimi minlərlə dəfə yerə dəyir. Sonra ayağın düz saxlamağı, ombasını düz saxlamağı, qamətin düz tutmağı öyrənir. Bunu da eləyənə qədər minlərlə dəfə yerə dəyir. Sonra ilk addımı yeriyənə qədər yenə minlərlə yerə deyir. Amma uşaq qayıdıb demir ki, yox, mən də artıq yerimək alınmır. Əgər bunu desə, bir şeyi vurğulayım, eləyə bilməz. Əgər uşaq vaxtı biz anadan doğulanda, yəni necə deyirlər, Türklər fabrika ayarlarımızda bu əzim, iradə, güc, yəni potensial varkən sonra vaz keçməyi necə öyrənirik? Baxın, ətrafda olan mühit insanların bir-birlərini bu şəkildə proqramlaması. Hansı ki, edə bilmərsən, bacara bilmərsən, sənlik deyil, yanlış inanclar. Bax, üç cür məhdudlaşdırıcı inanclar var. Birinə ümitsizlik deyirik. Bu, dildə mümkün deyil şəklində təsəvvür olunur. İkincisi, yetərsizlik deyilik, yəni mənlik deyil. Mən bacarmam, mümkün də ancaq mən bacarmaram. Üçüncüsünə də dəyərsizlik deyilik. Yəni mən hara, deputat olmaq hara, yəni ora hara. Buna da layiq bilməmə inancı deyilir. Baxın, yəni araşdırsaq, insanlar zehinlərində özlərinə müəyyən limitlər qoyurlar. Adamdır, deyir ki, bir biznesmendir. Nə qədər qazana bilərsən? 500 min deyir. Bu 500 minə qədər gəlir, burada bir yerlərdə bankrot olur, təzdən düşür, bax burada oynamağa başlayır. İzah eləyə bilirəm. Fərqində də olmadan, bu çoxsu da ən təhlükəlisi odur ki, şuuraltı səviyyədə işləyir. Şuurlu şəkildə hər şey normaldır. Tamam mı? Və bu limitlər nəticəsində insan məhdudiyyətlərlə doğru, dolu bir həyat yaşamağa başlayır. Və əslində eləyə bilməyəcəyiniz bir şey yoxdur, eləyə bilməyəcəyinizə inanırsınız sadəcə. Bir sözlə, təcrübələrdə. Bir sözlə biz deyə bilərik ki, həyatdakı uğurlarımıza görə yanlışlara borcluyuq biz. Onları doğru dəyərləndirə bilsək, o yanlış təcrübələrin hamısı çox qiymətli resurslara çevrilir. Necə ki, sevmək. Biz ola bilər həyatda bir dəfə sevmişik, ondan zərbə almışıq. O demək deyil ki, biz heç vaxt sevməyəcək. İnsan bütün yaşadığı ömrü boyu sevmək. Tam ki, bir üzr istəyirəm. Şansı ən çox araşdıran bir alim var. Richard Wiseman adında ingilis psixoloqudur. O şanslı insanları araşdırır ki, bəs bu necə olur ki, insanlar şanslı ola bilir, şanssız ola bilir. Yəni, hər birimiz 300 milyonda bir seçimlə gəlirik. Yəni, 300 milyon toxumdan bir nəfər tutur, o da sizsiz. Yəni, belə götürəndə dünyaya gələndə belə şanslı doğulmuş olur. Mənəmi o. Baxın, üzr istəyirəm. Doğru. Baxın, bu
qaydada götürəndə o elan verir, belə bir təcrübə var. Elan verir ki, kim özünü çox şanslı hesab eləyir, bir də kim özünü çox şanssız hesab eləyir. Bu nömrəyə müraciət eləsinlər. Gəlirlər, onların arasında təcrübə keçirir. Hər əsində bir qəzet verir, deyir buradakı foto şəkilləri sayın. Və qəzetlərinin birinin ortasında çox böyük bir şəkildə iri şəriflərlə belə bir elan yerləşdirir. Kim bu elanı fərq eləsə $250 mükafat qazanacaq. Özünü şanssız bilən insanların heç biri onu fərq eləyə bilmir. Kamera ilə izləyir. Ancaq ki, şanslı bilənlər dərhal onu görə bilirlər. Ətrafda şans kəpənəkləri uçmaqdadır yoldaşlar. Sadəcə tutmaq lazımdır. Şans körlüğü deyilən bir şey var. Fürsət körlüğü deyilən bir şey var. Səhər-səhər mən inanıram ki, bizim tamaşaçılarımız baxacaq, düşünəcəklər görürsən şanslıyıq, şanslı deyilsiniz. Əlbəttə şanslı olmaq üçün biraz arzularınız da çox. Elə insan var deyir, mənim arzum yoxdur, amma gərək hər zaman arzu ilə yaşayasınız. Necə ki, bizim dostlarımız var ki, biz onları heç bir zaman unutmuruq və çox da sevirik. Təşəkkürümüzü bildiririk bizim dəyərli dostlarımıza. Tezən oyan. Hər zaman gözəlliyimi soruşursunuz və gözəlliyimiz sirrini sizə açım Profklinikada. Profklinikada həm stomatoloji və kosmetoloji prosedurlar var ki, burada ixtisaslaşmış peşəkar həkimlərə mən özümü havalə edirəm. Və Profklinikanın özəlliyi də odur ki, ən son tibbi avadanlıqlar var və bundan da əlavə FDA tərəfindən təsdiqlənmişdir. Yalnız Profklinikada mövcud olan Clear Brilliant aparatı var ki, gəlin onu yaxından tanıyaq, çünki deyirlər ki, çox möcüzəvi bir aparatdır, mənim çox maraqlı gəldi. Clear and Brilliant dərini cavanlaşdırır, hamarlayır, məsamələri yığır, kiçik qırışları aradan qaldırır, dərdi lifting effekti yaradır. O, bədənin və üzün istənilən hissəsində çalışma imkanlarına malikdir. Amerika istehsalçısının etibarlılığı Clear and Brilliant bir il boyu fasilədən asılı olmayaraq məhdudiyyətsiz istifadə etmək mümkündür. Hər zaman tüklərdən azad olmaq istəyirik və xüsusən də sarı telli xanımlar hər zaman tüklərdən azad ola bilmir. Epilyasiya axtarırsınız, onda nə edəcəksiniz? LightShear Desire aparatından istifadə edəcəksiniz, çünki bu LightShear aparatı tam fərqlidir və bunu sizə göstərəcəm. LightShear Desire unikal vakum texnologiyasına malikdir. Sürət, prosedur digər cihazlardan fərqli olaraq böyük başlıq sayəsində 3-4 dəfə tez aparılır. Tam ağrısız gücləndirilmiş vakum sisteminin sayəsində daha çox masaj prosedurunu xatırladır. Ağrı kəsici vasitələrə heç bir gərək olmur. Həmçinin Profklinikin peşəkar stomatoloqları sizə bəyaz gülüş bəxş edir. Stomatoloji xidmətləri implantasiya, dişlərin protezləşdirilməsi, diş qapaqlarının qoyulması, vinillər, keramik taxmalar və estetik stomatologiya daxildir. Bu prosedurları etdikdən sonra hiss etdim ki, dərimdə bir 5 yaş cavanlaşma oldu. Siz də dərinizə qulluq edin, dəriniz təravətli olsun deyənə Profklinikaya gəlin. Profklinik gözəlliyin tək ünvanı. Tezən oyan. Evimiz bir yaşını qeyd edir. Bu günü bizimlə birlikdə qeyd etməyə sizi dəvət edirik. Çünki ad günümüzdə bütün məhsullara 20% endirim bizdən hədiyyə. Ay anam bilirmi hara gəlsin ha?
Hər zaman qayğı göstərən personallı və rahat abu havalı mağazamızda alış-veriş üçün sizi gözləyirik. Zəngin çeşid, asan kredit şərtləri və sərfəli qiymətlər. Çünki evimiz tam başqa bir dünyadır. Evimiz Tezən oyan Omega Taksi mobil əlavəsini yükləyin və taksi sifarişində əlavənin üstünlüklərindən faydalanın. Mobil uyğlamanın əsas üstünlükləri odur ki, operatorla əlaqə saxlamadan sifariş verilir. Sifariş birbaşa sürücülərə yönləndirilir. Siz təyin olunan sürücünü mobil əlavənin xəritəsində izləyə, sürücü ilə pulsuz və rahat əlaqə saxlaya bilərsiniz. Siz təyin olunan sürücünü mobil əlavənin xəritəsində izləyə, sürücü ilə pulsuz və rahat əlaqə saxlaya bilərsiniz. Mobil uyğlamayla sifarişi redaktor edə Bütün dəyişiklikləri izləyə bilərsiniz. Mobil əlavə vasitəsilə promo kodunuzu aktivləşdirə və gediş üçün bonus manatlar qazanıb, gediş haqqının 30%-ni bonuslarla ödəyə bilərsiniz. Daha bir üstünlüyü mobil əlavəni dostlarınıza təklif edirsiniz. Promo kodunuzu paylaşıb, əlavə bonuslar qazanırsınız. Bu mobil əlavəni həm Android, həm də iOS platformasında işləyən telefon və ya planşetlərdə istifadə etməyiniz mümkündür. Omega Taksi mobil əlavəsi. Taksi sifarişinin düzgün seçimi. Tezən oyan! Sərfəli, etibarlı, ən əsası sığortalı şəkildə yüklərinizin daşınmasını istəyirsinizsə, seçiminiz 1920 yük daşıma xidməti olsun. Avtomobillərimizdə quraşdırılan müasir navigator sistemi vasitəsilə siz yükünüzün daşınmasına nəzarət edə bilərsiniz. Rahatlığınız üçün yük daşıma işlərini 1920 yük daşıma xidmətinə etibar edin. 1920 həmçinin ev və ofislərin təmizlənməsi, usta xidmətləri ilə sizin rahatlığınızı təmin edir. Mebellərinizin quraşdırılmasında, santexnik, elektrik işlərində və digər sahələrdə 1920 sizə peşəkar xidmət göstərir. 1920 yükünüzü asan və güvənli xidmətə daşıyın. Tezən oyan! Oturaq həyat tərzi, fiziki yük, xəstəliklər, hətta körpəlikdən düzgün olmayan oturuş və yeriş tərzi onurğa sütununun əyilməsinə, yəni skalyoz xəstəliyinin yaranmasına səbəb olur. İşinin peşəkarı olan doktor Yusif Zeynalov Azərbaycan Respublikasının Dövlət Təhlükəsizliyi Xidməti hərbi tip klinikasında sizi skalyozdan xilas edir. Müalicəsi iki istiqamətdə aparılır, konservativ müalicə və cərrahi müalicə. Konservativ müalicə, fizioterapevtik müalicə, korset müalicəsi, müxtəlif müalicə və bədən tərbiyələri və s. aid edilir. Cərrahi müalicə isə onurğada cərrahi olaraq onurğa sütununun korreksiyasından ibarətdir. Hal-hazırda klinikada doktor Yusif Zeynalov müasir implant və navigasiya sistemlərinin tətbiqi ilə Ən ağır onurğa sütunu əməliyyatlarını uğurla həyata keçirir. Cərrahi əməliyyatlar sonrası onurğa tək kosmetik görünüşə deyil, eyni zamanda funksional bərpa olunur. Əməliyyatlar sonrası hərəkət məhdudiyyəti olmur. İstənilən idman növü ilə məşğul ola bilərsiniz. Growing rod sisteminin, yəni böyüməyə imkan verən rodların tətbiqi əməliyyatdan sonra uşaqların böyüməsində heç bir problem törətmir. Tezən oyan! Necəsiz Təminə xanım? Tamam, çox sağ olasın. Necəsiz? Yaxşı olasınız, gününüz uğurlu olsun. Bax, sər-sər gəlmişsiniz. Təşəkkür edirik və onu da söyləyim ki, Təminə xanım aksesuarlar, yəni bildiyimiz bax, sırğalar, boyunbağlar, qolbağlar hazırlayır, əl işlərindən hazır və gördüyünüz bax, bu sırğayla üzük bu günləri Təminə xanıma aiddir. Paltarıma uyğun oldu. Təşəkkür edirəm. Çox sağ olun. Və bu günləri tamaşaçımız üçün nə hazırlayacağıq? Onu söyləyək. Rupayız pencək, artıq pencək mövsümüdür. Bəli. Yaxas, belə cins pencəklər biz çox geyinirik. Yaxasancağı yaxalıq da yeni söylədi bildiyimiz broş, yəni yaxalıq hazırlayacaq. Cinsdən hazırlayırsınız, hə onu Təminə xanım? Cinsdən hazırlayıram, çünki payızdan çox geyinilən pencəklərdən. Bu günləri əgər yarışmamıza qoşulsaz, tezdən oyan səhifəsinə daxil olsaz, dəyərli tamaşaçılarımız, onda bu yaxalıq sizin ola bilər. Dostlarınızı əd edirsiniz və bu yaxalıq Təminə xanımdan sizə hədiyə olunacaq. Təşəkkür edirik. Onda siz yorulmayasınız. İşinizi görün və Azər, buyur. Yeməyin deyiməyə dəriyib də. Birazdan keçəcəyim mətbəxə də, amma arzulardan danışmışkən. Deyir, arzuya bax, sevgilim, tellərindən incəmi, söylə, ürək incəmi. Yenə başladı. Biz sizinlə bayaq ilə arzulardan danışmışkən, hər bir valideynin övladlarına baxdığı zaman düşündüyü hisslər var. Onunla bağlı arzuları, fikirləri var. Siz nə hiss edirsiniz? O arzularla bağlı nə kimi xəyallarınız var, nə kimi hədəfləriniz var? Mənim elə bu hal-hazırda bəlkə sənətimdən
bilirəm ki, hər zaman həyəcanım, stresim var, bir məsuliyyətim var. Amma ən böyük məsuliyyətim hal-hazırda bir ana kimi evlatlarımın gələcəyini qurmaqdır ki, o məni çox həyəcanlandırır. Çalışıram bir valideyn kimi. Nə bilim, bilmirəm hələlik hansı sahəyə yönləndirə biləcəyəm. Aha. Hələlik ancaq onları dərsinə yönətmişik ki, dərs oxusunlar. Amma çox istəyirəm ki, musiqiyə də yönəlsinlər. Heç deyilsə, laf musiqiçi olmasalar belə, müğənni, bir musiqiçi ifaçı olmasalar belə, başları çıxsın. Musiqini bilsinlər. Musiqini bilsinlər. Ümumiyyətlə, heç olmasa sabah kiməsə alqış eləyəndə bilsin ki, təmiz sənətə, bəli, gözəl bir ifayə. Mən ona çalışmaq istəyirəm. Biraz uşaqların fikirləri məni qorxudur. Qaçırlar, mama bunu istəmirəm, oturur ağlayır. Amma uşaqdır, biz onu çalışıb yönləndirməliyik. Yönətmək. Yönətmək məsələsinə toxunaq. Valideynin övladını yönətməyi. Mən istəyirəm məsələm üçün. Sən həkim olasan, övlad amma məsələm qətiyyən istəmir. Yönətməyə yanaşma necə olmalıdır? Yəni, yönətmə elə bir şeydir ki, biz həyatımız boyu nəinki uşaqları bir-birimizi yönləndiririk. Yəni, dünya başqalarını razı salmaq, onların fikirlərini dəyişdirmək, yaxud yeni fikirlər qoymaq üzərində qurulurdu. Yəni, dəyişim dediyimiz şey zaten budur. Bəli. Yəni, yönləndirməkdə bir problem yoxdur. Sadəcə, problem bunu necə eləməkdədir. Yəni, əgər sən məcburən yox, niyəsi yoxdur, sən həkim olacaqsan deyirsə, adamın içində bir sənətkar olmaq həvəsi var. Və yaxud da ki, fərqli bir həvəs var, yəni yaxşı səsi var, ola bilsin, əl qabiliyyəti var, əlbəttə, gözəl bir zərgər ola bilər. Ancaq bugün insanlar ego yarışına giriblər. Sanki ki, yox, mənim uşağım mütləq universiteti bitirməlidir. Özü də hüququ bitirməlidir şəklində. Və ki, özün orada görmür. Yaxın, insanların duyğularına hörmət eləmək lazımdır. Bilmiyorum. Xüsusən də ki, uşaqların. Uşaqkən onu necə bilə bilər? Baxın, üzr istəyirəm. Baxı bilmir axı. Çox doğru şəkildə vurğuluyursunuz. Sadəcə, indi bu yönləndirmə prosesi kiçik yaşlarında uşaq gündə gəlib bir şey deyəcək. Deyəcək ki, bugün deyəcək, həkim oluram, sabah deyə bilər bir şey biz olur. Biz ondan hər gün rastlaşırıq. Bir 5-6 yaşına kimi, 10 yaşına kimi bu proseslər getgəllər olacaq. Futbolçu olur, baxın, karateist olur, biz buna iki bir şey deyim sizə də, burada bir məsələni vurğulayım. Bir var prosesləri nəzarətdə saxlamaq, bir var prosesləri axışa buraxmaq. Elə məsələlər var ki, onları axışa buraxmaq lazımdır. Elə məsələlər var ki, onları nəzarətdə saxlamaq lazımdır. Axışa buraxılması lazım olan məsələləri nəzarətdə saxlasaq, nəzarətdə saxlanması lazım olan məsələləri axışa buraxsaq, onda problemlər çıxır. Uşaq elə bir şeydir ki, ona arada bir qismi kontrolda saxlayacaqsınız. Biraz da, amma sırf kontrolda saxlasanız, nəzarətdə saxlan, özünə qapanıq olacaq, özgüvən aşağı olacaq. Həddindən artıq da buraxsanız axışa, xuliqan olacaq. Baxın, ikisinin balansını saxlaya bilsəniz, o zaman bizdə ifrata varmaq var da, vur deyirsən öldürürlər. İzah eləyə bilirəm. Yəni, o nöqtəyi nəzərdən açıq yaşınla, tünt yaşının arasında milyonlarla çalan yaşıl var. Bunu unutmaq lazım deyil. Önəmli olan kritik nöqtə balansdır. Yəni, bəlli bir miqdarda yönləndirəcəksiniz yaxşıları pistə, bəlli miqdarda da axışa buraxacaqsınız ki, özü səhvlər eləyərək bir şeylər öyrənsin, təcrübə olaraq qazansın. Yəni, bugün kitabda öyrəndiklərimiz həyatda çıxırıq, heç bir işə yaramır praktik olaraq. Bir qismi məlumat verə bilir, ancaq təcrübə başqa bir şeydir. İzah eləyə bilirəm. Yəni, tam olaraq insan gərək yaşayaraq öyrənsin. Təşəkkürümüzü bildirir ki, dəvətimizi qəbul edədiniz, gəldiniz və həm tamaşaçılarımızı maarifləndirmiş oldunuz, eyni zamanda da bizə minnətdarıq. Nə qədər yemək sevirəm, mən nə qədər özümü çox sevirəm. Onu demək istəyirəm ki, bayaqdan Babək oradan, Babək narahat olma. Babək dönür, baxır ki, bax, birdən mən soruda basıb hamısını yiyərsən, bilirlər ki, arıq olsam da yeməkləri çox xoşdurum. Babək, söhbətimiz tez bitsin, gəl burada. Şorba da yiyəcəyik. Bax, belə köftə də hazırlayacaq. Artıq köftəmiz hazırdır, hə, usta? Evet, fırın köftəmiz hazır, çorbamız da hazır. Bu çorba aynı zamanda səhərdə hər vaxt içilir, amma əsas səhər hafif bir çorbadır. Axşamları da içilə bilir. Yoğurt konduğu için, katıq konduğu için de böyle akşamları insana uyku da verir, böyle rahat uyuyabilirsin sen. Ha, rahat yani dincələ bilərsiniz, rahat yiyebilirsiniz. Evet, kasap köfte de bütün köftelerin atasıdır aslında. Neden? Çünkü et nereden alınır? Kasaptan alınır. Kasaplar da en pratik, en basit köfte yapıyorlar. Hemen makineden çekiyorlar. İçine soğan, karayüz, tuz,
ısırıp hazır. Evet. Ve en basit köfte ele... budur. Esas önemli olan ettir. Ettir. Evet. Elbette ki siz de ele et seçirsiniz ki bilirik ki es en azından köfteliydir. Teşekkür ederim. Mütləq qonaqlarımıza bu yemeklerin dadına bakmalıyıq. Ama qonağımız var. Bəli, mən qonağımızı təqdim eləmək istəyirəm. 19-20 yükdaşıma xidmətinin baş menajeri Bəhram Hidayət. Hoş gəlmişsiniz. Hoş gördük. 19-20 yükdaşıma xidməti eyni zamanda bizim dəyərli dostumuzdur, tərəfdaşımızdır, sponsorumuzdur. Fərqi yoxdur, sponsorun məsələsi qalsın kənara. İnsan hər hansı bir şirkətlə, hər hansı bir insanla dost olursa, yoldaş olub bir yola çıxırsa, davam edirsə nə gözəl, nə xoş bizə. Təbii ki. Mən de, sağ olun, çox sağ olun. İlk öncə mən bütün Azərbaycan xalqını salamlayıram. Yəni bizi izləyən dəyərli insanların hamısını salamlayıram. 19-20 müştərilərə hansı xidmətləri təklif edir? Bu barədə danışaq. 19-20 yükdaşıma xidməti ilk öncə müştərilərin belə deyək, ev və ofislərin köçürülməsini, mebillərin sökülməsi, quraşdırılması, yenidən quraşdırılması, ambar xidmətini təklif edir yəni müştərilərinə. 19-20 yəni bildiyiniz bütün daşınmaları, yəni Azərbaycan daxilində 20 tona qədər olan daşınmaların hamısını həyata keçirə bilir. Nə gözəl. Və bilirik ki, bağ ərəfəsindəyik. İndi artıq bağdan köçmək var evə. Gözümüzə durur ki, bax o veşləri kim aparacaq evə? Niyəcək? Tez bir zamanda zəng edirsiniz, qapınızda olar. Ona görə indi çox rahatdır. Xalça problemi var, xalçabı yuyurlar. Pərdə problemi var. Artıq demək olar ki, bax bunlardan azadıq ən azından. Məsələn, gedirsiniz evimizə, evimizdən bax bu mebilləri əldə edirsiniz. 19-20-yə zəng vurursunuz. Rahat şəkildə bütün hər bir şey artıq. Sərfəli, etibarlı, ən əsası sığortalı şəkildə yüklərinizin daşınmasını istəyirsinizsə, seçiminiz 19-20 yük daşıma xidməti olsun. Avtomobillərimizdə quraşdırılan müasir navigator sistemi vasitəsilə siz yükünüzün daşınmasına nəzarət edə bilərsiniz. Rahatlığınız üçün yük daşıma işlərini 19-20 yük daşıma xidmətinə etibar edin. 19-20 həmçinin ev və ofislərin təmizlənməsi, usta xidmətləri ilə sizin rahatlığınızı təmin edir. Mebillərinizin quraşdırılmasında, santexnik, elektrik işlərində və digər sahələrdə 19-20 sizə peşəkar xidmət göstərir. 19-20 yükünüzü asan və güvənli xidmətə daşıyın. Tezən oyan. Korporativ müştərilərə xüsusi bir endirimlər var mı? Təbii ki, yəni bizim işlədiyimiz yəni şirkətlər var ki, həm şirkətlər, həm yəni adi müştərilər var ki, insanlar var ki, yəni biz onlarla daimi işləyirik. Yəni daimi işlədiyimizə görə biz onlara korporativ qiymətlərimizi təklif edirik və buna görə də yəni biz davamlı olaraq yəni bir deyil, bir neçə dənə şirkətlə işləyirik. Yəni sırf qiymətin aşağı olması, ən əsası daşıdığımız yükün yəni 100% sığortalı olması, yəni bizim müştərilərin çox olması deməkdir. Yəni biz belə deyək, ilk öncə müştəri razı qalmalıdır daşıdığımız yükdən. Yəni sığortalamalıyıq ki, onu müştərilərimiz razı qalsın. Çünki elə əşyalarımız var ki, biz qorxuruq ki, sına bilər, yəni, nə ola bilər. Sınmaq bir qırağı cızıla bilər. Yəni, bahalı mebillər var, aksesuarlarımız var ki, onu yəqin ki, təhvil alanda baxırlar. Təbii ki, yəni, biz onu təhvil alırıq, yəni təhvil aldıq, imza qol çəkdiririk. Yəni, təhvil verən zaman da ona yəni, baxırıq müştəriyə, veririk, deyirik. Bəli, bəli, təbii ki, baxır. İmzanı atır, qol çəkir. Buyur, Əsas məsələlərdən biri navigator sisteminin olmalıdır. Yəni, avtomobil hara gedir, yükü haradan aparır, ondan belə xəbərin olur. Bakı şəhər daxilində yəni, xüsusi qiymətlər var. Yəni, belə deyək, yük daşımada yəni, konkret qiymət yoxdur. Da. Yəni, daşıdığınız əşyalardan asılıdır. Məsəl üçün, deyək ev göstərinin məsələn, nəzərdən keçirək. Yəni, bir otaqlı ev var, iki otaqlı ev var, üç otaqlı ev var. Və onsuz da eyni maşına yığılır da bunlar. Yox, yəni, təbii ki, eyni maşına yığılmır. Yəni, bir otaqlı ev yəni, normalda biz bilirik ki, 4 metrəli maşının yüküdür. Yəni, iki otaqlı olanda artıq bilirsən ki, bu 6 metrəli maşın. Yəni, təbii ki, maşının həcmi, yəni böyüyə artdıqca, yəni qiymət də artır. Yəni maşının yəni nə qədər böyük olarsa, bir o qədər orada işçi sayı çox olur. Yəni işçi sayına görə, yəni əşyalara, əsas əşyaların çoxluğuna görə, yəni qiymətdə dəyişikliklər olur. Və xüsusilə təbii ki, 19-20 yük daşıma xidmətinin qiymətləri də olduqca münasibdir. Və mən istəyirəm ki, navigator sistemini də bir daha siz vurğulayasınız. Belə deyək, navigator, yəni bütün maşınlarımızda, yəni bizim yük maşınlarının hamısında navigator sistemi var. Yəni nəinki biz, hətta bunu müştərilər də
izləyə bilər. Yəni maşın hal-hazırda harda da insan var. Məsələn Bakıdan Gəncəyə yük göndərir də. Bəli, narahat olur. Narahatdır bu adam. Maşın gecə çıxır. Yəni bu bizi birbaşa bizə zəng eləmədən belə, yəni internetlə, yəni onlayn şəkildə bəli, maşını izləyə bilər ki, maşın hardadır və hətta hansı sürətlə gedir. Ay. Yəni bunların hamısını müştərilər yəni, izləyə bilirlər. Bəli. Babək, deyəsən sən artıq belə bir şey yoxdur da maşının arxasında yazır ki, təhlükəli sürərsə bu növbəyə zəng eləyin. Sən deyəsən arasa köçmək istəyirsən. Mən inşallah köçəcəm, Nərmanova köçəcəm, masa hazırda qalıram. Çox uzaqda qalıram, masa hazırda qalıram. Şəhərə gəlirəm. Şəhərə gəlirəm də. Təbii ki, təbii ki. Ona görə soruşdum. Sən bizə müraciət elə, narahat olma. Biz səni yönləndirək 19-20-yə. Təşəkkür edirəm. Təşəkkür edirəm. Tamaşaçılarımızın da diqqətini çatdırmaq istəyirəm ki, qonağımız 19-20 yükdaşıma xidmətinin baş meneceri Bəhram Hidayətovdur. Minnətdarlığımızı bildirir ki, dəvətimizi qəbul etdiniz, gəldiniz. Tamaşaçılarımız da ətraflı şəkildə 19-20 yükdaşıma xidməti haqqında məlumatlandırdınız. Çox sağ olun. Sağ olun. Biz minnətdarıq. Tezən oyan. Hər zaman gözəlliyimi soruşursunuz və gözəlliyimin sirrini sizə açım Profklinikada. Profklinikada həm stomatoloji və kosmetoloji prosedurlar var ki, burada ixtisaslaşmış peşəkar həkimlərə mən özümü havalə edirəm. Və Profklinikanın özəlliyi də odur ki, ən son tibbi avadanlıqlar var və bundan da əlavə FDA tərəfindən təsdiqlənmişdir. Yalnız Profklinikada mövcud olan Clear Brilliant aparatı var ki, gəlin onu yaxından tanıyaq, çünki deyirlər ki, çox möcüzəvi bir aparatdır, mənim çox maraqlı gəldi. Clear Brilliant dərini cavanlaşdırır, hamarlayır, məsamələri yığır, kiçik qırışları aradan qaldırır, dərdi lifting effekti yaradır. O, bədənin və üzün istənilən hissəsində çalışma imkanlarına malikdir. Amerika istehsalçısının etibarlılığı, Clear and Brilliant bir il boyu fasilədən asılı olmayaraq məhdudiyyətsiz istifadə etmək mümkündür. Hər zaman tüklərdən azad olmaq istəyirik və xüsusən də sarı telli xanımlar hər zaman tüklərdən azad ola bilmir. Epilyasiya axtarırsınız, onda nə edəcəksiniz? LightShear Desire aparatından istifadə edəcəksiniz, çünki bu LightShear aparatı tam fərqlidir və bunu sizə göstərəcəm. LightShear Desire unikal vakum texnologiyasına malikdir. Sürət, prosedur digər cihazlardan fərqli olaraq böyük başlıq sayəsində 3-4 dəfə tez aparılır. Tam ağrısız gücləndirilmiş vakum sisteminin sayəsində daha çox masaj prosedurunu xatırladır. Ağrı kəsici vasitələrə heç bir gərək olmur. Həmçinin Profklinikin peşəkar stomatoloqları sizə bəyaz gülüş bəxş edir. Stomatoloji xidmətləri implantasiya, dişlərin protezləşdirilməsi, diş qapaqlarının qoyulması, vinillər, keramik taxmalar və estetik stomatologiya daxildir. Bu prosedurları etdikdən sonra hiss etdim ki, dərimdə bir 5 yaş cavanlaşma oldu. Siz də dərinizə qulluq edin, dəriniz təravətli olsun deyənə Profklinikaya gəlin. Profklinik gözəlliyin tək ünvanı. Tezən oyan! Omega taksi sipariş xidməti. Operator Günay, salam. Salam, xan. Salam, buyurun. İzmir küçəsi 24-də Nasir Məhərəmov 62-yə. Bir dəqiqə zəhmət olmasa. Gidiş haqqınız 2 manat 10 qəpik təşkil edir. Qəbul edək sifarişinizi. Qəbul edək, xanım. Sifarişiniz yaxın vaxtda qəbul olundu. Zəngin üçün təşəkkür edirik. Bizi seçdiyiniz üçün çox sağ olun. Şok qiymətə Bakıda istədiyin ünvana 1 manatdan, Sumqayıtda isə 50 qəpikdən get. Salam. Xanım sürücünün olacağını hiç düşünmürdüm. Omega taksidə siz hər zaman xoş sürprizlərlə qarşılaşa bilərsiniz. Bizim sürücülər təcrübəli, dəqiq və daha operativdir. Buyurun, çatdıq. Çox sağ olun, xanım. Bu arada həm qiymətləriniz münasibdir, həm də vaxtında çatdıq. Hörmətli müştəri, siz Omega taksi şirkətini seçdiyinizə görə sizə 10 manatlıq gediş haqqı hədiyə edirik. Və bundan da əlavə siz ən son model telefon da qazana bilərsiniz. Ulduz 0404-ə zəng et, istədiyin ünvana rahat, komfortlu, təhlükəsiz get. Tezən oyan. Sərfəli, etibarlı, ən əsası sığortalı şəkildə yüklərinizin daşınmasını istəyirsinizsə, seçiminiz 19-20 yük daşıma xidməti olsun. Avtomobillərimizdə quraşdırılan müasir navigator sistemi vasitəsilə siz yükünüzün daşınmasına nəzarət edə bilərsiniz.
rahatlığınız için yük taşıma işlerini 1920 yük taşıma hizmetine itibar edin. 1920 hemşinin ev ve ofislerin temizlenmesi, usta hizmetleriyle sizin rahatlığınızı temin edir. Mebirlerinizin uğraştırılmasında, santeknik, elektrik işlerinde ve diğer sahelerde 1920 size peşekar hizmet gösterir. 1920 yükünüzü asan ve güvenli hizmete taşıyın. Tezden uyan. Oturaq həyat tərzi, fiziki yük, xəstəliklər, hətta körpəlikdən düzgün olmayan oturuş və yeriş tərzi onurğa sütununun əyilməsinə, yəni skalyoz xəstəliyinin yaranmasına səbəb olur. İşinin peşəkarı olan Dr. Yusif Zeynalov Azərbaycan Respublikasının Dövlət Təhlükəsizliyi Xidməti Hərbi Tibb Klinikasında sizi skalyozdan xilas edir. Müalicəsi iki istiqamətdə aparılır, konservativ müalicə və cərrahi müalicə. Konservativ müalicə, fizioterapevtik müalicə, korset müalicəsi, müxtəlif müalicə və bədən tərbiyələri və s. aid edilir. Cərrahi müalicə isə onurğada cərrahi olaraq onurğa sütununun korreksiyasından ibarət. Hal-hazırda klinikada Dr. Yusif Zeynalov müasir implant və navigasiya sistemlərinin tətbiqi ilə ən ağır onurğa sütunu əməliyyatlarını uğurla həyata keçirir. Cərrahi əməliyyatlar sonrası onurğa tək kosmetik görünüşə deyil, eyni zamanda funksional bərpa olunur. Əməliyyatlar sonrası hərəkət məhdudiyyəti olmur. İstənilən idman növü ilə məşğul ola bilərsiniz. Growing rod sisteminin, yəni böyüməyə imkan verən rodların tətbiqi əməliyyatdan sonra uşaqların böyüməsində heç bir problem törətmir. Tezən oyan! Sen
Bravo, mən də elə-elə də bilməmişdim.
Güzel bir ifa geldi Babek'ten bizim Respublikamızın emektar artisti. Teşekkür ederim güzel ifa. Değerli musikçilerim size teşekkür ederim. Ayrı ayrılıkta teşekkür ederim ve Babek'e. Ben ise artık burada Babek çok okudun yemeği de. Bayağıdan yemekten danışırsın. Bir tane yemekler var ki siz de gözünüz. Verilişten sonra siz de yiyeceksiniz. Ama ben artık Təxminə Hanım'ın yanındayım. Çünkü Təxminə Hanım artık hediyemizi hazır edip Təxminə Hanım göstereyim. Değerli tamaşaçılarımız Instagram'da en aktif olan iştirakçıya bak bu broş yaxalıq hediye olacak. Bak böyle cins veyahut adi bir sade bir pencekle de bunu bak böyle taşıyabilirsiniz. Teşekkür ederim Təxminə Hanım. Yine sizi gözlüyürük güzel işlerinizle var olasınız. Ve Tezden Oyan sayfasına daxil olun dostlarınızı ed edin ve bu hediye sizin olsun. Azər. Ne var mətbəxdə? Ne yenirsiniz orada? Orxan usta, əllərinizə sağlıq. Çox gözəl. Yayla şorbamız əla. İndi üzərinə ikinci yeməyimiz də var bizim. Baba, mən bir kasa içmişəm. İndi birini də istəyəcəm. Problem yoxdur. Nə qədər istəyəcəm? Heç bir problem söyleyeyim. Yoxdur. Buyurun, buyurun Orxan usta. Bizim doğrudur. Çox gözəl, çox gözəl. Bizim mutfaqlarımız da kardeş. Mesela bu çorbalar da kardeş. Bəli. Nasıl bu yayla çorbası kuru göğertilerle, kurutulmuş göğertilerle yapılıyor. Ama sizde de təzə göğertilər. Evet, təzə göğertilərlə yapılır. Yani bizim Doğğan. Doğğanın kardeşi yani, öyle değil. Kardeşi, kardeş. Babek beğendi. Süperdi, indi bir... Yemeğiyle bilir ama aran yaxşıdır. Çok güzeldi, çok güzel. Dadlı yemeği olanda da var, böyle dadlı olanda. Bir şey var, bir mesele de var. Şəkildə de Doğğan geçen pişirirlər. Şəkildə de geçen pişirirlər, üstünde de geçen pişiribdi. Ama biraz tuzludur. Ben indi bunu yiyip oxuyabiləcəm. Artık iki kaşık yemişim. Ama güzeldi tadı. Dayanabilmedim. Çok güzeldi. Belir yedi. Siz okuyarsınız ifanızı işleri daha sonra. Deyirəm belki sabah da gelin bura. Ne var? Sabah, her sabah. Gün gelin. Biz 7 gün efirdeyiz. Ve ikinci yemeğimiz olacak. Çok hoş bakmışsınız bizim yüzümüze. Teşekkür ederim. Valla böyle bakırız ki yemek, içmek. Bu yayla çorbasını bize verip 7 gün efirdesiniz. O ette bayaktan çözdü. Hiç narahat olmuyor. Onu ansamblımıza saklamışız. Çünkü bizim değerli ansamblımız burada. Bəli, Qız Qalası instrumental ansamblına dərin teşekkür. Bizim belə gözəl müşahidə görə minnətdarıq hər birinizə. Orxan usta, buranı restorana minnətdarlığımızı bildiririk. Çox sağ olun, var olun. Əliniz qolunuz var olsun. Əsas odur ki, insan aşbaz da olsa, başqa sahənin peşənin sahibi də olsa öz işə, işinə sevgisini qatsın. Siz də həmişə. Bizim çox maraqlı oldu. Mən Azər bəy bir şeyə müdaxilə eləyə bilərəm bu məqamı gəlib deyirəm. Biz bildiyiniz kimi bu yaxında Özbəkistanda səfərdə olduq. Orada da bizim mən həm də konsertimizlə yanaşı, əslində konsertimiz bizim əsas konsertimiz müstəqillik günümüzlə bağlı. Həm Azərbaycan, Özbəkistan Respublikasının hər iki ölkənin müstəqilliyi gününə həsr olunmuşdu. Və təbii ki bizim Özbəkistan da Daşkənddə mədəniyyət mərkəzimizin rəhbəri Samir Abbasov tərəfindən bu dəvəti almışdıq. Təbii ki konsertdə səfirlər, bir çox ölkələrin eləcə də bizim özümüzün Özbəkistandakı səfirimiz Hüseyn müəllim orada iştirak edir, Hüseyn Quliyev və deyərdim ki o tədbirlə yanaşı kulinariya festivalında da iştirak elədik. Bir çox dövlətlərin orada mətbəxləri nümayiş olunurdu. Eləcə də Azərbaycan mətbəxi çox möhtəşəm, çox gözəl qəbul olundu. Digər ölkələrin nümayəndələri tərəfindən, səfirlər tərəfindən həm musiqimizlə, həm mətbəximizlə. Bəli, hətta festivalın qalibi Abgül Mirzəliyev də bizim qonağımızıydı. Onlar Şəhrizadda olan festivalın Nigar Şabanova və Abgül Mirzəliyev də Şəhrizadda olan festivalın qalibləri oldular. Birinciliyi həm Özbəkistan, həm Azərbaycan birinciliyi əldə elədi. Tacikistan da qrampin apardı. Və deyərdim ki, elə çox böyük uğurdu Azərbaycan üçün. Harada Azərbaycan adı çəkilirsə, ümumiyyətlə, bu bizim üçün böyük uğurdu da. Mən elə Nigar xanımı da, Abgülü də o qədər bağırıma bastım, öptüm ki, yəni bu bizim uğurumuz. Musiqimizin, mədəniyyətimizin uğurudur. Sağ olsunlar ki, onlar da möhtəşəm ifası ilə birinciliyi əldə ediblər. Təşəkkürümüzü bildiririk Gülana xanım. Babək bəy isə təşəkkürümüzü bildiririk ki, dəvətimizi qəbul edib evimizin qonağı oldunuz. Çox sağ olun. Yemək bilirəm, yeyəcək ama... Biz sizlərə dərin təşəkkür edirik ki, bizi bu gözəl, baxımlı verişinizə dəvət eləmişsiniz və bizə bu gözəl qonaqlığı təşkil eləmişsiniz. Usta sağ ol, əllərinə sağlıq. Bundan yanaşı olaraq saçıma görə HD-si Bakuya təşəkkürümü bildirirəm. Geyimə görə özümə təşəkkürümü bildirirəm. Mən isə geyimə görə hər zaman olduğu kimi Koko mağazasının Azərbaycanda bir nömrəli mağazaya və saç makyajıma görə Şəfa Studio Günel Malikimə təşəkkürümü bildirmək istəyirəm. Əziyyəti var və hər birinizə təşəkkür edirəm. Həftənin 7 günü bizi izləyin. Bugün də çalışdıq ki, həftə sonunu maraqlı edək. İnanırıq ki, əlimizdən gələni etdik və gözəl bir ifa ilə yekunlaşdırırıq. Azərbaycan Respublikasının xalq artisti Gülənar xanım. Buyurun.
Tezden Oyan'ın dostları, evimiz mağazası, 1923 taşıma hizmeti, Ortobet Verti Brolik, Yusuf Zeynalov ve Amiga Taksi siparişidir. Tezden Oyan Seher, Tezden Oyan Seher, bizimle oyan. Tezden Oyan.